Salam dostlar, xoş gördük hər birinizi. Mag efirdədir və bu deməkdir ki, qarşıda sizi maraqlı xəbərlər və istedadlı gənclər gözləyir. Birlikdə izləyək. Əziz maqlar, hazırsınız? Bugün biz sizinlə beatbox eləyəcəyik. Görüşdük nə çətin, ayrıldıq, ayrıldıq nə asan. It's a music, music. Magilar, elə adamlar var ki, onlara sir qutusu, söz, xəbər qutusu deyirlər. Amma mənim qəhrəmanım isə musiqi qutusudur. Çünki o beatbox edir. Beatbox isə hərfi tərcümədə musiqi qutusu deməkdir. Burada heç bir musiqi aləti olmadan ancaq ağız, dodaq, dil və əllərin köməyi ilə musiqi ifa edilir. 10 il əvvəl Azərbaycanda populyarlıq qazanan bu musiqi indi də dəbdədir və gənclərin diqqətini özünə cəlb edir. Müsahibimiz Yaqub Bəhramov da 7 ildir ki, beatbox edərək insanları təəccübləndirir. Beatboxla tanışlığım 7-ci sinifdə olub. Bu beatbox sənətini mən ilk dəfə xarici videolardan tanış olmuşam. Çox xoşuma gəlmişdir. Bu əyləncə növündə müəllim falan yoxdur. Hərə öz müəllimi kimi hesab olunur. Məsəl üçün, mən baxanda, məsəl üçün, ilk dəfə video, xarici videoya baxanda həmişə ağızlarına diqqət edirdim. Gördüm, necə ağızlar açılır, necə... Əvvəldə başlayanda boğazlarım ağrıyırdı. Burada əsas iki səs rol oynayır. Birinci boçka, ikinci də ki, xayxət deyirlər. Yaqub deyir ki, beatboxa həvəs göstərənlər çox olsa da, bu musiqi hər adamda uğurlu alınmır. Çünki ağızda səsləri çıxarmaq çox çətin məsələdir. Kimdəsə alınır, kimdəsə tamamilə alınmır və ya sadəcə qırıq, yarımçıq səslər meydana gəlir. Beatboxda dodaqları, dili yönləndirərək mahnı ifa etmək beatboxçunun fantaziyasından və çalışqanlığından daha çox asılıdır. Beatboxu hər kəs bacara bilməz. Bunun üçün insanda çox böyük həvəs lazımdır. Bu bir günə, iki günə alınmır. Beatboxa əsas dil rol oynayır, dişlər rol oynayır, boğaz rol oynayır. Bunlarla birləşdirərək ağızla musiqinin ifadəsi deməkdir. Məsəl üçün, bir neçə hərəkət var ki, çox çətindir. Məsəl üçün, mənim özümdə belə çox belə ağrılar hiss edirdim özümdə. Məsələn, bir hərəkət eləyəndə, məsələn, bu hərəkət eləyəndə ağzımın tərəfləri çox uyuşurdu. Yaqub deyir ki, beatbox etdiyi ilk günlər valideynləri buna çox təəccüblənmişdi. İndi isə hamı onun beatboxuna nəinki alışıb, hətta hər dəfə Yaqubu görəndə ifa etməsini istəyirlər. Musiqinin hip-hop janrına aid edilən və daha çox sərbəst musiqi kimi tanınan beatbox artıq dünyaca məşhur yarışmalara belə ayaq açıb. Elə bizim də bir neçə gəncimiz dünyada keçirilən belə beatbox yarışmalarında izləyiciləri təəccübləndiriblər. Yaqubun da ən böyük arzusu beatbox festivallarına qatılmaqdır. İlk dəfə beatboxu mən evdə məşq eləyəndə evdəkilərimə çox təəccübləndilər. Mamam qayıtdı ki, qardaşım qayıtdı ki, bu nə səsdir belə, telefondan gəlir. Mən dedim, yox, mən özüm bunu çıxardıram ağzımla. Beatbox sənətində festivallar olur. Yəni, bu Azərbaycanda çox inkişaf etməsə də, digər ölkələrdə, Fransada, Amerikada bu çox inkişaf edir. Mən çox istəyərdim ki, mənim arzumdur ki, orada iştirak edin festivallarda, Azərbaycanda heç olmasa mənim adımdan Azərbaycanın bayrağını yüksəldim orada. Yaquba bu yolda uğurlar arzu edirik. İnanırıq ki, bir gün onun beatbox musiqiləri böyük səhnələrdə eşidiləcək. Dostlar, verilişimizin ilk qonağı Azərbaycan Gənclik Platformasının sədri Fariz Vəliyevdir. Buyurun, xoş gəlmişsiniz. Qardaş ülkə Azərbaycan adında bir broşürlər çap elətdirdik. Bunu universitetimizdə təhsil alan bütün əcnəbi və türk tələbələrinə payladıq. Əsas məqsədimiz Azərbaycan və Türkiyə arasında olan iqtisadi münasibətləri Azərbaycan və türk gəncliyinə çatdırmaqdır. Avropa oyunlarının İstanbulda təqdimatın keçirdiyi, Türkiyədə universitetlər arasında oyunların təqdimatını eləyən ilk biz olduq. Salam Fariz, xoş gördük sizi. Necəsiniz? Sağ olun, salam. Siz necəsiniz? Təşəkkür edirik, biz də yaxşıyıq. Özünüz haqqında məlumat verin gənclərimiz sizi yaxından tanısınlar. Azərbaycan Gənclik Platformasının sədri Fariz Vəliyev 2015-ci ildə təşkilatımızı təsis eləmişik Türkiyənin İstanbul şəhərində.
Təşkilatımızın əsas məqsədi Türkiyədə olduğumuz müddətdə Azərbaycanlı tələbələr arasında birlik və bərabərlik qurmaq olub və Azərbaycan həqiqətlərini və Azərbaycanı həmçinin Türkiyənin müxtəlif bölgələrində tanıtmaq idi. Bununla bağlı bir çox tədbirlər görmüşük. Azərbaycanın bölgələrini tanıtmaq dediniz, yəni orada xüsusi bölgələr var, yoxsa bütün bölgələrindən söhbət edir? Əsas məqsədimiz, özünüz də bildiyiniz kimi, bizim yaramız Dağlıq Qarabağı. Ən başlıca məqsədimiz Dağlıq Qarabağı və ermənilərin Dağlıq Qarabağda, ümumiyyətcə Azərbaycanda törətdikləri soyqırımlarla bağlı məlumat vermək idi. İlk onunla bağlı ilk tədbirimiz öz təşəbbüsümüzlə Kardeş Ülke Azərbaycan adında bir broşürlər çap elətdirdik. Bunu universitetimizdə təhsil alan bütün əcnəbi və türk tələbələrinə payladıq. Birinci təşəbbüsümüz bu olub. Daha sonra Xocalı ilə bağlı 2012-ci ildə Xocalı soyqırımı və günümüzə yansımalar adında bir elmi konferans keçirdik. Əsas məqsədimiz Xocalıda baş verənləri türk və əcnəbi gənclərinə çatdırmaq idi. Yəni, Xocalı həqiqətlərinin geniş ictimai kütləyə çatdırmaq olub məqsədiniz. Bəs maraq nə dərəcədə olub? Yəni, o həqiqi faktları olaraq aşılayandan sonra sizə yaxınlaşıb nəsə deyən olub mu? Bəli, bu mövzu ilə bağlı çox müraciətlər olub və iki ölkə arasında olan münasibətlər, ermənilərin bizə qarşı törətdikləri soyqırım ətraf yaxından daha maraqlanan olunub. Bununla bağlı biz konsulluqdan, səfirliyimizdən məlumatlar əldə edirdik. Sağ olsunlar, dəstək olurdular bizə. Bütün məlumatları göndərirdilər. Bacardığımız qədər əcnəbi tələbələrə çatdırırdıq bu həqiqətləri. Bəs qarşıda nə məqsədlər qoymuşsunuz? Hansı işləri görməyi planlaşdırırsınız? Qarşıda hal-hazırda Azərbaycanda fəaliyyət göstəririk. Azərbaycanda fəaliyyət göstərdiyimiz müddətdə əsas məqsədimiz Azərbaycan və Türkiyə arasında olan iqtisadi münasibətləri Azərbaycan və türk gəncliyinə çatdırmaqdır. Bununla bağlı, TANAP-la bağlı Bakıda TANAP-ın təqdimatını keçirdik. İqtisad Universiteti dəstək oldu, sağ olsun, Dövlət Pedagoji Universiteti dəstək oldu bizə. Orada da Türk səfirliyinin nümayəndəlikləri, qeyri-hökumət təşkilatları və bir çox mətbuat nümayəndələri iştirak elədi. İstərdik sizin digər ictimai fəaliyyətinizlə də məlumatlı olaq. Biz deməli, 2015-ci ildə Avropa oyunlarının İstanbulda təqdimatını keçirdik. Birinci xanımız Mehriban xanım Əliyeva, bildiyiniz kimi hər bir ölkədə Avropa oyunlarının təqdimatı keçirilirdi. Mehriban xanım təqdimatından sonra Azərbaycan rəsmi qurumlarına yazırıq, yəni onların dəstəyi ilə İstanbul Kültür Universitetində Avropa oyunlarının təqdimatını keçirdik. Türkiyədə universitetlər arasında oyunların təqdimatını eləyən ilk biz olduq. Daha sonra İslam oyunları ilə bağlı təqdimat keçirdik. Ulu Öndər Heydər Əliyevin anım günü və doğum günü ilə bağlı tədbirlərimiz olub, sərgilərimiz olub. Daha sonra Azərbaycan Mədəniyyət Günü keçirmişik, yəni həm Azərbaycan Milli Mətbəxi, daha sonra Azərbaycan mədəniyyətini təbliğ edən əşyalar. Elə anladım ki, sizin fəaliyyətiniz sırf Azərbaycanda görülən işləri, ümumiyyətlə Azərbaycanla bağlı tarixi, həqiqi faktları Türkiyədəki vətəndaşlara aşılamaqdan ibarətdir. İlk Avropa oyunları ilə bağlı vurğuladınız ki, tədbir keçirdiniz, həmçinin İslam həmrəlik oyunları barədə də çıxışlarınız olub, tədbirləriniz olub. Maraq necə olub? Yəni, ilk Avropa oyunları Azərbaycanda keçirilib. Bununla bağlı tədbir keçirdiniz. Yəni, gəlib bununla bağlı necə fikirlər bölüşüldü sizinlə? Bununla bağlı, buna çox böyük maraq oldu açıqın desəm. Hətta idman araşdırmaları üzrə bizim universitetimizdə Volkan Ekin deyə bir müəllim var idi. Onu da dəvət eləmişdi. Onun araşdırmaları sırf idman Türkiyə və Azərbaycan arasında olan idman münasibətləri ilə dəvət elədik. Oyunlar barəsində çox xoş təəssüratlar yarandı. Hətta mənə aprel ayında keçirmişdi biz tədbir. Hətta mənə dedi ki, Avropa oyunlarında gəlib Bakıya səfər edəcəm. Elə də oldu. Avropa oyunlarından sonra gəldi. Daha sonra Formula 1-in təqdimatını keçirdik. Ona da iki dəfə qatılmışdı. Yəni, çox böyük maraq oyandı. Yəni, maraq oyandığından məhz Azərbaycana təşkil buyurub, həmin oyunları canlı görmək Avropa oyunları və Formula 1 oyunları ilə bağlı Azərbaycana gəldi. Hal-hazırda da Azərbaycanda bir neçə layihələr olacaq, ona dəstək olacaq, inşallah. Və ümid varıq ki, gələcəkdə Azərbaycanda keçiriləcək bütün beynəlxalq tədbirlərlə bağlı siz də digər ölkələrdə geniş ətraflı məlumatlar təqdim edəcəksiniz. Fəaliyyətinizdə sizə uğurlar arzulayırıq. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Maqlar, maqlar, maqlar. Səsimi dəyişdirməyə çalışıram.
Məndə alınmır. Dublyaj aktorlarında isə məncə tam professional şəkildə alınır. Mayk əsli sizi dublyaj aktorlarından biri ilə tanış edəcək. Əziz gənclər, İşlə Mayk rubrikası efirdədir. Nədir? Elə bildiniz rubrikamı bu dəfə başqası təqdim eləyəcək sizə? Yox, narahat olmayın. Mən öz işimdən çox möhkəm yapışmışam. Bu gənc isə fəxridir, səs aktorudur, həm də mənim bu dəfəki rubrikamın qəhrəmanıdır. Mən səni öldürmək istəmirəm. Səsini edəcəm, hə? Gedib mafiyanı soyacam. Yox. Bu məkan Fəxrinin ikinci evi kimidir. Demək olar ki, gününü burada keçirdir. Bədii filmləri, sənətli filmləri, hətta reklamları da həvəslə səsləndirir. Bir sözlə bütün günü arı kimi işləyir. Haçan zəng vursam deyir məşğulam. Düşündüm ki, bu gənci biraz da biz məşğul edəyək. Düz iki dəfə həbsdə olmuşdum. Artıq 2012-ci ildən bəridir səsləndirmə ilə məşğulam. Baxmayaraq ki, təhsilim beynəlxalq münasibətlər üzrədir. İncəsənətə marağım uşaqlıqdan bəridir. İncəsənətin təkcə bu sahəsini yox, bütün sahələrini marağım həmişə olubdur. Əslində, bu sənəti mən seçməmişəm. Bu sənət məni seçibdir. İlk dəfə 2012-ci ildə reklamı səsləndirəndən sonra davamlı olaraq bu işlə məşğul olmağa başlamışam. Tərifə nə ehtiyac? Fəxrinin işi göz qabağındadır. Səs desən, onda. Bacarıq desən, onda. Bir sözlə dublyaj sənətinə yarayır və yaraşır. Boynumu alıram. Həmişə fikirləşirdim ki, səsləndirmə çox asan, çox sadə işdir. Amma sən demə, bu ancaq kənardan belə görünürmüş. Hey! Bu nə gəllərinizi solun üstünə qoyun? Bax, əllərinizə solun üstünə çəksəz, Mr. Bush sizin beyniniz o masanın üstünə tökəcəkdir. Əsli, bəlkə sən də gəlib yoxlayasan. Mən sənin kimi oxuya bilməyəcəm. Yəni, çox istəyərdim ki, sən kimi belə qəşəng-qəşəng oxuyum, amma alınmayacaq. Ev yox, mən öyrədərəm sənə. Hə? Yoxlayaq onda. Heyvanlar tez-tez şoranlıqları ziyarət edirlər. Sanki nağıl danışırsınız. Heyvanlar tez-tez şoranlıqları ziyarət edirlər. Alındı. Alındı. Bu film Joker filmidir, 2019-cu ilin filmidir. Burada baş rolu Joker-i canlandıracam mən. Kimin səsi hansı aksiyora daha çox bənziyirsə, səs bölgüsü ona görə aparılır. Bu filmdə də Joker personajı The Dark Knight filmindən bəridir. Xüsusi danışıq tərzi və dəli gülüşləri ilə tanınan və çox sevilən bir personajdır. Düşündüm ki, madam Fəxri səsləndirmə işi ilə məşğuldur və neçə-neçə filmlər səsləndirib. Fikirləşdik ki, onun səsləndirdiyi bir filmi izləmək pis olmaz. Elə bu fikirlə də dostlarla bir yerə yığışdıq. Beləliklə, həm əylənək, həm birlikdə vaxt keçirdək, həm də Fəxrinin işinə tamaşaçı gözü ilə qiymət verək. Bütün filmlərində Leonardo DiCaprio-nu mən canlandırıram. Bu da həmin filmlərdən biridir. İndi birlikdə izləyək həmin filmi, öz təəssüratlarınızı bölüşün. Maraqlıdır görək, necə alınır. Daha bir işləmək rubrikasının sonuna gəldik. Bugün də yaradıcı, istedadlı, gənc bir dost almış olduq. İndi filmə baxmaq zamanıdır. Arada dincəlmək də lazımdır. Yəni, həmişə işləyəsi deyilik ki. Amma Fəxri kimi öz ərsiyə gətirdiyi iş sayəsində. Fəxri, işitmədim. Nə dedin orada? Baxmırsan ki. Niyə? Baxıram. Dostlar, verilişimizin növbəti qonağı IT mütəxəssisi Şamil Mustafayevdir. Gəlin, birlikdə onu yaxından tanıyaq. Xoş gəlmişsiniz, buyurun. Dövlət proqramı çərçivəsində Niderlandın Eindhoven Texnologiya Universitetində magistratura pilləsi üzrə təhsil almışam. Orada biz biznes proseslərinin avtomatlaşdırılması ilə məşğul oluruq. Texnologiya çox inkişaf edir, yəni dünən bildiyimiz bugün artıq keçmişdə qalır və hər gün daim inkişaf eləməlisən, daim özünü öyrətməlisən. Azərbaycanı istər tədbirlərdə, istər aksiyalarda belə deyim, təbliğ eləmək özüm üçün bir borcdur. Avropalıların fikri daha çox o yöndədir, yəni mədəniyyət, təhsil və biz də çalışırıq ki, o tərəfdən Avropalıları Azərbaycanı təbliğ eləyək. Salam Şamil, xoş gördük sizi, necəsiz?
Salam, çox sağ olun, yaxşıyam. Siz necəsiniz? Təşəkkür edirik, biz də yaxşıyıq. Özünüz haqqında məlumat verin, gənclərimiz sizə yaxından tanısınlar. Adım Şamildir, Gəncə şəhərində anadan olmuşam. Gəncə özə Türk Liseyində oxumuşam və daha sonra bakalavr təhsil almaq üçün Balqarıstan Amerika Universitetinə daxil olmuşam. Həmçinin də bakalavr təhsil müddətində bir semestrli Amerikada Vermont Universitetində təhsil almışam. Onu bitirdikdən sonra hərbi xidmət üçün Azərbaycana dönmüşəm və hərbi xidmətdən sonra isə dövlət proqramı çərçivəsində Niderlandın Eindhoven Texnologiya Universitetində magistratura pilləsi üzrə təhsil almışam. Belə baxıram, öz ixtisasınız üzrə kifayət qədər təhsil almışsınız və yəni təhsili aldıqdan sonra onunla kifayətlənməyib yenidən başqa universitetlərə üz tutmuşsunuz. Səbəb nə olub? Bəli, səbəb ondan ibarət ki, mən ümumiyyətlə IT üzrə, yəni kompüter mühəndisi üzrə təhsil almışam. Kompüter mühəndisi çox genişdir və düşünürdüm ki, daha belə spesifik bir ixtisas üzrə gedim və biznes proseslərin mühəndisi üzrə və magistratura təhsil aldım ki, ixtisaslaşım. İxtisasınız üzrə kifayət qədər təhsiliniz var. Bəs ixtisasınız üzrə hansı işləri görmüsünüz? İxtisasım üzrə Capgemini şirkətində çalışıram. Fransız şirkətdir, amma özüm Hollandiyada çalışıram və Hollandiyanın ən böyük pensiya və sığorta şirkəti olan National Niderlandada çalışıram. Orada biz biznes proseslərinin avtomatlaşdırılması ilə məşğul oluruq. Belə deyək, insanların pensiyalarının bölünməsini avtomatlaşdırırıq. Yəqin ki, bundan sonra da öz sahənizi genişləndirməyi düşünürsünüz. Bəli, sözsüz. Yəni hal-hazırda texnologiya çox inkişaf edir. Yəni dünən bildiyimiz bu gün artıq keçmişdə qalır və hər gün daim inkişaf eləməlisən, daim özünü öyrətməlisən və həmçinin də indi məsəl üçün cloud-dur və digər texnologiyalar üzrə öz ixtisasımı öz biliyimi artırmağa çalışıram. Bəs gələcək planlarınız nədir IT sahəsi üzrə? Yəni hər hansı bir layihəni öz təşəbbüsünüzlə gerçəkləşdirməyi düşünürsünüz? Gələcəkdə açıq sırf Azərbaycanla bir layihə düşünürəm. Hal-hazırda o layihənin necə olacağını bilmirəm, amma Azərbaycana qayıdıb töhfə verməyi düşünürəm. Nədən bəhs edəcək bu layihə bəs? Böyük ehtimal hansısa biznes proseslərinin avtomatlaşdırılması. Çünki belə deyim, insanlar əməliyyatçılar daha doğrusu hər gün eyni işləri təkrar görürlər və bu həm sıxıcıdır, həm də vaxt alan bir şeydir və onu avtomatlaşdırmaq, onu o prosesləri belə deyək də modelləşdirməklə məşğul olacağam inşallah. Şamil, biz bilirik ki, sizin ictimai fəaliyyətiniz də var. Bu barədə də bizə məlumat verin. Bəli, ictimai fəaliyyətim, yəni bir Azərbaycanlı olaraq Azərbaycanı təmsil eləməkdir Avropada. Yəni istər bakalavr təhsilim zamanı, istər də magistratura təhsilim zamanı Azərbaycanı istər tədbirlərdə, istər aksiyalarda belə deyim, təbliğ eləmək özüm üçün bir borcdur və buna görə də diaspora təşkilatlarına, ümumiyyətlə diasporanın tədbirlərinə daim qatılıram. İstər Xocalı olsun, istər 20 yanvar olsun, istərsə də Azərbaycan gecələri olsun, hətta özümüz də tələbələr üçün bunu təşkil edirik və Azərbaycan təbliğ edirik. Bəs maraq nə dərəcədə olur? Maraq açığı əsasən biz mədəniyyət tərəfdən yanaşırıq, çünki Avropalıların fikri daha çox o yöndədir, yəni mədəniyyət, təhsil və biz də çalışırıq ki, o tərəfdən Avropalıları Azərbaycanı təbliğ eləyə. Təbii ki, həmin zamanda biz Azərbaycan gerçəklərini də çatdırırıq. Maraq çox böyükdür, çünki Azərbaycan uzaq ölkə olduğu üçün Avropalıların çox da fikri yoxdur, amma fikir bizdən formalaşır, yəni bizi şəxsən tanıyırlar deyə, biz fərd olaraq hamımız bir diasporayıq da, belə deyə. Bizdən formalaşdığı üçün daha sonra da artıq Azərbaycan tanıyanda Azərbaycan rəqslərini, yeməklərini, milli adət-ənənələrini biləndə çox böyük maraq göstərirlər. Şamil, mən baxıram sizin nitq dinamikası kimi həyat fəaliyyətinizdə çox dinamikdir. Çünki həm IT mütəxəssisisiniz, həm ictimai fəaliyyətiniz var və bununla yanaşı futbol azərkeşisiniz və bununla da kifayətlənməmisiniz. Azərkeş dəstəsi yaratmışsınız və həmin dəstənin təsisçisi məhz sizsiniz. O qrupdan danışaq. Bəli, biz yəni futbola çox böyük marağım var və həm özüm oynayıram, həm azarkeş deyiləm. Azərbaycanda da olduğum müddətdə azarkeş deyiləmişəm, yəni kəpəz azarkeşəm özüm. Amma xaricə çıxdıqda biz gördük ki, orada Azərbaycan klublarını və millisini dəstəkləyən bir qrup yoxdur. Belə deyək və biz 2016-cı ildə həm vətənlərimizlə birlikdə düşündük ki, Azərbaycan dəstəkləyici bir qrup yaradaq və adını da bunu milli dəstə qoydu və simvol olaraq da Babəki seçdik. 2016-cı ildən fəaliyyət göstərir. Biz 50-dən çox oyunda iştirak eləmişik, 20-dən çox ölkələrdə olmuşuq. Sırf Azərbaycanla bağlı? Bəli, sırf Azərbaycanla bağlı. Farer adalarıdır, Maltadır, uzaq Kosova səfəridir, hətta belə deyək də, bizim tanımadığımız ölkə belə Kosovada Azərbaycan millisini dəstəkləmişik. Yəni bizim üçün Azərbaycan millisi və klublar haradadırsa biz oradayıq və sayımız da
tək bir nəfərdən 300 nəfərə qədər dəyişir. Bir maksimum 300 nəfər azərkeş qrupu var. Bəs həmin oyunlara yollanarkən yəni ki öz təşəbbüsünüzlə ora gəlirsiniz? Bəli, biz ancaq belə deyək də həm futbol olan marağımız üçün, həm də Azərbaycanı təmsil etmək üçün, Azərbaycan klublarını dəstəkləmək üçün hamısı tamamilə öz tərəfimizdən maliyyələşir. Bu bizim hobbimizdir və belə deyək bir növdə bir borcumuzdur Azərbaycan üçün və bunu gerçəkləşdirir və orada yaşayan azərbaycanlıları topluyuruq. Bu qədər işi eyni anda görürsüz. Sizə mane olmur, yəni həm IT mütəxəssisi, həm ictimai fəaliyyətiniz, həm də azərkeşlik. Düşünürəm, mane olmur. Yəni insan istərsə və enerjisi olarsa, ona vaxt ayırarsa, hər şey planlaşdırılmış şəkildə bu mümkündür. Təşəkkür edirik sizə. Çox sağ olun. Ətraflı, geniş məlumat verdiniz bizə. Çox sağ olun, siz də sağ olun. Dostlar, əgər siz gənclərlə bağlı maraqlı və qeyri-adi xəbərləri dinləyib eşitmək istəyirsinizsə, onda mütləq MAQ xəbəri izləməlisiniz. Bakıda gənclər arasında kompüter oyunları üzrə 13-cü Azərbaycan çempionatının final mərhələsi baş tutdu. Birincili uğrunda gedən mübarizədə Bakı ilə yanaşı zona üzrə qalib olmuş komanda və fərdi oyunçular yarışırdı. Çempionat Gənclər və İdman Nazirliyi, Azərbaycan Kibir İdman Federasiyasının birgə təşkilatçılığı ilə keçirildi. Əlbəttə ki, əgər həddindən ziyadə gənclərimiz gün ərzində vaxtlarını kompüter qarşısında keçirməsələr, öz səhətlərinə ziyan etməsələr, bu həm asta vaxtın təminidir. Eyni zamanda bu informasiya texnologiyalarına gəncləri yaxınlaşdıran bir vasitədir. Həm oyunlar özləri hər zaman dəyişir, yeniləşir. Yeni texnologiyalar, yeni texniki şərtlər tələb olunur. Kompüterlərimiz artıq puxtələşir, yeniləşir. Yəni düşünürəm ki, onların həm asta vaxtın təşkili, həm də ki bir yaradıcılıq sahəsi olaraq onların inkişafına şərait yaradır. Qələbə uğrunda 23 rayon və bölgənin təmsilçiləri rəqabət apardı. Biz də onların yarışla bağlı təəssüratlarını öyrəndik. Artıq üçüncü dəfədə demək olar ki, Azərbaycanda FIFA 19-la bağlı çempionatla iştirak etmişəm. Bu son ikinci çempionatda bir birincilik, bir ikinciliyi qazanmışam. Və bu çempionatda 8-də 1-də oyunla bağlı məsələ danışım. İlk rəqibim Balakəndən gəlmişdi. Rəqibimi üstünlüklə qazandım. Tekin üzrə çempionatda iştirak edirəm. Hələ ki 8-də 1-dəyəm. Hələ rəqibimin birinə qalib gəlmişəm. Görək, rəqiblərim çox güclüdür. Əsasən Azər Əliyev. Counter-Strike oyununu oynayıram. 12 dəfə Azərbaycan çempionu olmuşam. Bu ildən də təzədən çempion olmaq istəyirəm. Çempionatın final mərhələsi 3 gün davam etdi. Qalib komandalara pul mükafatı təqdim edildi. Eyni zamanda onlar ölkəmizi kompüter oyunları üzrə dünya çempionatında təmsil etmək hüququ əldə etdilər. Bax belə dostlar, daha bir verilişin sonuna gəlib çatdıq. Biz sizdən ayrılırıq, ayrılırıq ki, növbəti verilişimizdə yenidən sizinlə görüşək. Sonda isə geyinmə görə Rodrigo Mağazalar şəbəkəsinə təşəkkürümü bildirirəm. Bugünlük isə bu qədər. Sağ olun, sağlıqla qalın.